akşam olur, hasret büyür, dağ olur. Big bu dağlarda kurşun atsan çığ olur. Sen oğlunu geri dönmez say annem. Ben ölünce belki vatan sağ olur. Sen oğlunu geri dönmez say annem. Belki dağlar duman duman savrulur. Belki sesim çığlık çığlık duyulur. Ancak en büyük terörçü, hansı ki bütün bu terörist grupasına rehberlik edirdi ve başka ülkelerde gizlenip Azerbaycan'a hücumlar edirdi, bizim askerlerimiz, sərhədçilərimiz tərəfindən məhv edildi. Vətəni qorumaq borcunu öz qanı bahasına ödəyən daha bir sərhədçi isə Elton Xaləddin oğlu İskəndərov oldu. 18 iyun 2009-cu il. Cəllabad rayonunun Əsədli kəndi yaxınlığında dövlət sərhədini pozmuş silahlı qruplara qarşı silah tətbiq edilərkən 3 nəfər sərhəd pozucusu zərərsizləşdirilir, 3 sərhəd pozucusu isə yaralı olaraq saxlanılır. Sərhədçilərə qarşı silahlı müqavimət göstərən terrorçularla döyüşdə Dövlət Sərhəd Xidmətinin əsgəri Elton İskəndərov komandirlərini və əsgər yoldaşlarını xilas etmək üçün həyatını qurban verərək qəhrəmancasına həlak olur. Əsgərin igidliyi yüksək qiymətləndirilmiş. Ona Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Azərbaycanın Milli Qəhrəmanı adı verilmişdi. Milli Qəhrəman Qızıl Ulduz medalı Dövlət Sərhəd Xidməti rəisi tərəfindən qəhrəmanın atasına təqdim olunmuşdu. Elton İskəndərov 21-ci əsrdə Azərbaycanın milli qəhrəmanı adına layiq görülmüş ilk vətən övladıdır. Sərhəddən başlayır vətən, sərhədçi. Bunu sən hamıdan yaxşı bilirsən. Qoy düşmən ayağının izi ən ucqar kənd kəsəyimizin, kimsəsiz künc bucağında yığılan tozda, ən ucqar dağdaşımızın üzərinə yığılan qarda belə qalmasın. Küləklər tozu sovurar, günəş qarı əridər, o izlər də yox olar. O toz tozanaqla, o qarla gedər. Amma qarı düşmənin qəlbimizə vurduğu yaranın izi yox olmaz, getməz. Sən milyonlarla qəlbi düşmən vuran yaralardan qoru, sərhədçi. Düşmən tapdağında qalan torpaqlarımız göz dağıdır. Üç rəngli müqəddəs bayrağımızın kölgəsinə həsrət, vətən torpağını düşmən tapdağından sən azad eləməlisən. Yadların xəzəl bilib tapdadığı yarpaq belə ant yeridir. Sərhəddəki hər çöp, hər kol müqəddəsdir. Çünki vətən o çöpdən, o koldan başlayır. Sərhəd vətən adlı qorğun çəpəridir. O çəpərin qorxucusu sənsən. Sən vətənin başlandığı yerdə, vətənin keşiyindəsən. Vətən həm də səndən başlanır. Sən özün ilə sərhədsən. Sən yenilsən, vətən yenilər. Vətən sənə əmanətdir, yenilməz sərhədçi. Adına vətən deyib üzərində qürurla gəzdiyimiz torpaqlarımız naminə canını belə əsirgəməyən hər bir şəhidimiz bizim üçün dəyərlidir. Bugün vətən sərhədlərinin təhlükəsizliyi naminə canından keçmiş sərhədçi milli qəhrəman Elton Xaləddin oğlu İskəndərov haqqında danışacaq. Cənab baş leytenant, 15-ci sərhəd zastavasının şəxsiyyəti döyüş təminə düzülmüşdür. Mərzə etdi zastav rəisi müavini leytenant Rüstəmov. Salam sərhədçilər. Salam. Azad. Azad. Milli qəhrəman Elton İskəndərov. 18 iyun 2009-cu il tarixində 15-ci sərhəd zastavası xidməti ərazisində öz xidmət döyüş fəaliyyətini yerinə yetirərkən qəhrəmancasına həlak olmuşdur. 25 iyun 2009-cu il tarixində Azərbaycan Respublikasının prezidenti Cənab Ali Başkomandan İlham Əliyev tərəfindən əsgər İskəndərov Elton Xaləddin oğluna Azərbaycan Respublikasının milli qəhrəmanı adı verilmişdir. Vətən sağ olsun! Elton adi uşaqlıq həyatı keçirib. Kənd uşağı kimi hələ lap kiçik yaşlarından valideynlərinə bacardığı işlərdə kömək edib. Heç bir çətinlikdən qorxmayan, iş bacaran, zəhmətsevər, fərasətli bir yeniyetmə kimi böyüyüb. Deyirlər, evlad ölənə kimi valideynin
əməyini qaytara bilməz əziyyətini. Ancaq Elton o əziyyəti iki qat qaytardı. Elton məktəb illərindən atasının ən yaxın köməkçisinə çevrilib. Böyüklərə xas təmkinli davranışı, xeyirxahlığı bütün kətdə ona hörmət qazandırmışdı. Elton getdi hərbi xidmətə. Hərbi xidmət vaxtı biz 5 ay, 4 ay keçmişdi. Yaxşı tərifnamələr gəldi. Elton yaxşı xidmət edirdi. Özü də dövlət səyyah xidmətində davam etdirdi xidmətini. Amma ki, Elton şəhid oldu vətən uğrunda. 2008-ci ildə orta təhsilini başa vurub, elə həmin ilin oktyabrında hərbi xidmətə çağırılıb. Xidmətə əməliyyat şəraitinin mürəkkəb olduğu, xidmət tarixinin qəhrəmanlıq nümunələrinin zənginliyi ilə seçilən Göytəpə Sərhəd dəstəsində başladı. Göytəpə Sərhəd dəstəsi 9 avqust 1992-ci ildə Rus qoşunlarından təhvil alınıbdır. Rus qoşunlarından təhvil alınarkən Göytəpə Sərhəd dəstəsinin xidməti arasında olan bütün sərhəd infrastrukturları köhnə Rus qoşunları tərəfindən tamamilə dağıdılar, sıradan çıxarılmışdı. Qısa bir müddət ərzində dövlət tərəfindən görülmüş tədbirlər nəticəsində köhnə infrastrukturlar tamamilə bərpa edilmiş, yeni infrastrukturlar quraşdırılmışdı ki, bu da dövlət sərhədlərimizin daha etibarlı mühafizəsi üçün əlverişli şərait yaradır. Göytəpə Sərhəd dəstəsi uzun bir ərazidə İran İslam Respublikası dövlət sərhədlərini mühafizə edir. Sərhəd dəstəsinin xidməti ərazisində mürəkkəb relyefin olması sərhəd pozlarının həmin sahələrdən, həmin istiqamətlərdən keçməsi üçün əlverişli şərait yaratdığı üçün sərhəd pozları həmişə o istiqamətlərə yönəlirlər. Azad. Lakin ərazinin mürəkkəb relyefə malik olması bizim sərhədçiləri heç də qorxutmur. Onlar dövlət sərhədlərinin mühafizəsinin etibarlı mühafizəsini təmin etmək üçün əllərindən gələni əsirgəmirlər. Bunun da nəticəsidir ki, qısa bir müddət ərzində sərhəd dəstəsinin xidməti arasında dövlət sərhədlərinin mühafizəsinin zamanı yüksək nailiyyətlər əldə edilmişdir. Yüzlərlə sərhəd pozları tutulmuş və zərərsizləşdirilmişdir. Cənab polkovnik, mən istərdim Elton İskəndarovu xatırlayasınız. O bir əsgər kimi necə əsgər idi? Elton Xaləddinoğlu İskəndarov 2009-cu il Göytəpə Sərhəd dəstəsinin Əsədli Sərhəd komandanlığına xidmətə başladığı ilk dövrdə özünü çox mərd, cəsur, qəhrəman bir sərhədçi kimi göstərmişdi. Xidmətin çətinliyi onu qorxutmadı. Uşaq yaşlarından zəhmətə qatlaşması, həyatın çətinliklərinə alışması xidmətdə onun karına gəldi. Tez bir zamanda əsgər yoldaşlarının rəğbətini qazandı. Elton İskəndarov bizim sərhəd komandanlığının xidməti ərazisində öz xidmətini keçmiş. O, əsgər yoldaşlarının və komandirlərinin öz həyatı bahasına həyatını xilas edərək qəhrəmancasına şəhid olmuşdur. Onun keçdiyi döyüş yolu hər bir sərhədçi üçün örnəkdir. O, həmişə bizim cərgəmizdədir, daim onu yad edirik və onun qəhrəmanlığı ilə bir sərhədçi olaraq qürur duyur. Nümunəvi xidmətinə görə xidmətdə fərqlənmiş sərhədçi döş nişanı ilə təltif olundu. Sərhədçi peşəsinin cazibəsinə düşən Elton, xidməti bitirdikdən sonra da sərhədçi olmaq qərarına gəlmişdi. Bugün onun xatirəsini sərhədçilər əziz tutur və o, hələ də vətən keşikçilərinin cərgəsindədir. Milli qəhrəman Elton Səndarov! 18 iyun 2009-cu il tarixində 15-ci Sərhəd Zastavası xidməti ərazisində öz xidmət döyüş fəaliyyətini yerinə yetirərkən qəhrəmancasına həlak olmuşdur. 25 iyun 2009-cu il tarixində Azərbaycan Respublikasının prezidenti Cənab Ali Başkomandan İlham Əliyev tərəfindən Əsgər İskəndarov Elton Xaləddinoğluna Azərbaycan Respublikası Milli Qəhrəman adı verilmişdir. Vətən sağ olsun! 18 iyun 2009-cu il tarixdə Əsədli Sərhəd Zastavasının xidməti ərazisindən dövlət sərhədinin pozulmasına cəhd haqqında məlumat daxil olmuşdur. Qəbulda. Biletlər 75-56-90. Sənsin nəftədən? 85. Qəbul etdim. Gəl. Cənab başı, dövlət sərhəd ikinci sayıdan pozulmuşdur. Dövlət sərhədinin pozulmasına bağlı sərhəd qanunlarına düşür. Məlumat daxil olduqdan sonra qruplar dövlət sərhədinin mühafizə əmrini yerinə yetirmək üçün xidmət sahələri hərəkət etmişlər. Və qrupların tərkibinin birində Elton Xaləddinoğlu İskəndarov da var idi. Zastavası
Elton Xaləddin oğlu İskəndarovun olduğu qrup tərəfindən sərhəd pozğularından birinə dayan komandası verilərkən sərhəd pozğusu əmrə tabi olmayaraq partlayıcı əl qumbarasını sərhədçilər istiqamətinə atmışdır. Qısa bir zaman kəsiyində qərar qəbul edən Elton Xaləddin oğlu İskəndarov qranatın üzərinə atılaraq öz canı bahasına əsker yoldaşlarını və zabitləri ölümdən qutarmış və qəhrəmancasına həlak olaraq əbədiyyətə qovuşmuşdur. Azərbaycan Respublikası Prezidentinin 25 iyun 2009-cu il tarixli fərmanı ilə İskəndərov Elton Xaləddin oğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı fəxri adı verilib. Biz sərhədçilər fəxr edirik ki, Azərbaycanın milli qəhrəmanı Elton İskəndərov Göytəpə sərhəd dəstəsində xidmət edib. Elton İskəndərov hər an bizim qəlbimizdədir, hər gün bizim döyüş bölümümüzdə o bizim sıralarımızdakı kimi hesab edirik. Bizim hər bir zabitimiz, əskərimiz Elton İskəndarovun göstərdiyi şücaət və qəhrəmanlığı hər an göstərməyə qadirdir. Belə bir inam var ki, şəhidlər ölmür. Onlar nura doğru uzanan əbədi bir yolun yolçularıdır. Vətən məhz belə oğulların igidliyi, fədakarlığı canı bahasına yaşayır və yaşayacaq. Dövlət sərhədinin mühafizəsi üzrə döyüş tapşırığının yerinə yetirilməsi zamanı qəhrəmanlıq nümayiş etdirərək komandirlərinin və əskər yoldaşlarının həyatını öz həyatı bahasına xilas etdiyinə görə Azərbaycan Respublikası Dövlət Sərhəd Xidməti Sərhəd Qoşunlarının əskəri Elton Xaləddin oğlu İskəndərova Azərbaycanın milli qəhrəmanı adı verilsin. Ölümündən sonra İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti. Bakı şəhəri, 25 iyun 2009-cu il. Araz boyunca qəlbim qan ağlayır bu gənc yaşımda gəl boyuna qurban ay vətən ol.